Bərdə rayonunda iki avtomobil toqquşub. Bərdədə yol nəqliyyat hadisəsi qeydə alınıb. Nəticədə bir nəfər ağır xəsarət alıb. Qarabağ üzrə bölgə müxbiri xəbər verir ki, hadisə rayonun Heydər Əliyev prospektində baş verib. Belə ki, Passat markalı minik avtomobili qarşı tərəfdən gələn Bazirin 1015 markalı minik avtomobili ilə toqquşub. Nəticədə Passatda olan qadın sürücü ağır bədən xəsarətləri ilə Bərdə rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.